Salam əziz dostlar, bugün sizinlə virtual məktəbdə elanlar necə hazırlanır? Bu haqda məlumat verərəm. Elanlar bizə nə üçün lazımdır? Elanlar müəyyən bir tədbirlərdə uşaqların daha tez xəbərdar olması üçün, daha qabarıq şəkildə, deməli, virtual məktəbdə görünməsi üçün biz bu elanları hazırlayırıq. Məsələn, burada mesaj yerinə daxil olub A üzərində deməli qələm işarəsi var. Onun üzərinə basırıq və yeni görüşməni seçib doyuru həmin bölməni tıklayırıq və bu cür bir format gəlir. Biz buradan əvvəlcə rəng seçimini edək. Hansı rəng seçimini istəyirsinizsə onu edə bilərsiniz. Və sonra burada bir işarə var. Şəkil. Rəsim seçin. Özünün, bu proqramın özünün rəsimləri var. Hansı rəsim istəyiriksə onu seçirik. Mən bunu seçdim. Aha, bu cür seçdim. Seçəndən sonra alt başlıq əklə. Birinci bunun üzərini yazaq. Deməli, diqqət. Diqqət, diqqət sözünü yazdıq. İndi əlimdə telefon olduğu üçün mən nida işarəsini qoya bilmirəm. Sonra alt başlıq əklə. Deməli, bu nə haqdadır bu elan? Məsələn, şeir. Mahnı. Yarışı. Bunu etdikdən sonra, məsələn, tarixi də qoya bilərik bunu, hər hansı bir tarix, məsələn, 10. İndi mən nöqtələri qoya bilmirəm. 10.06.2020. Bunu qeyd etdik, məsələn, bunu istəyirik, məsələn, böyük ölçüdə olsun. Seçirik burada. Aha. Nəsələn, burada problem yaranır. Bunu böyük ölçüdə də siz edə bilərsiniz. Məsələn, yazıları daha böyük ölçüdə rəng seçimini edə bilərsiniz burada. Burada rəng seçimini edə bilərsiniz, şriftini dəyişə bilərsiniz. Bunları etdikdən sonra, məsələn, sizin digər siniflərdə də bu elanı, məsələn, digər siniflərdə bu elanı etmək istəyirsiniz. Bir də həmin siniflərdə də yenidən bu elanı yazmaq məcburiyyətində qalmamaq üçün birdən çox kanala göndər. Həmin bunun üzərinə basırıq. Və burada kanalları seçirik. Kanalı seçin. Biz burada, məsələn, kanalları seçirik. Dərs dediyimiz siniflər. Məsələn, genel kanal. Çalışın ki, genel kanalda olsun. Bunu seçdik. Sonra digər sinifi seçirik. Seçəndən sonra güncələşdir. Bunlar burada qeyd etdikdən sonra və biz bunu nə edirik? Göndəririk. Mən indi göndərmirəm. Bunu göndəririk və həm digər siniflərə bu gedəcək, həm də öz sinifinizdə də bu görünəcək. Yəni, elanlar bu cür hazırlanır. İnanıram ki, sizin üçün faydalı oldu.